Ölkəmizdə bir çox xalq, etnik və etnografik qrupları nümayəndələri yaşayır. Onlardan biri də özlərini Toluş, dillərini Toluşa zıvon adlandıran Talışlardır. Radlovun Sibirdən əsərində Talışların Altaydakı Toluş çayının kənarında yaşayan türk dilli Talışların nəvə nəticələri olduğu qeyd olunur. Azərbaycanın mirvarisi adlandırılan canıb bölgəsində yaşayan Talışların evləri iki cür olur. Pəncərəli və pəncərəsiz. Əvvəllər bəzi evlərin damını palçıqla sulayırdılar. Bir qismi isə ağaçdan düzəldirdi. Üstünə küləş və ya qamış vurulurdu. Talışların daimi yaşayış evləri ilə yanaşı, həyətlərində mövsümü səciyə daşıyan ləm və alaçıq tipli tikililər də olub.